ona görə də bu efirin rəhbərliyi buna fikir verməlidir. Bugünləri ASTV kanalı məsələn, rəhbər gəlib bura, Arif Alişanov. Kimi istəyir buraxır, kimi istəyir buraxmır. Mən şəxsən ASTV kanalından gəlmişəm. Mən bu yaxınlarda zəng elədim, ona soruşdum ki, Arif müəllim, bayramımız mübarək mədəni. Nə isə yeyirdi ağzında, deyir ki, eşidirəm. Millət vəkilidir ha bu. Həm də dövlət kanalının prezidentidir. Hə, eşidirəm, deyirəm, müğənnəsən, hə. Tanışmağa ben necə deyirdi elə. Deyirəm ki, Arif müəllim, mən sizin öyrənəm, mən bütün bu dövlət tədbirlərinə gedirəm, mən kəsildir ASTV çəkində. Yəni, maraldır, nəyə görə? Qaydasın mənə ki, müğənni, sən kimsən ki, sənə deyir, ASTV ilə problemin olsun dövlət kanalından. Mən dedim ki, Arif, sən millət vəkili olmayanda belə danışmadın. Mən sənin çıxışını görmüşdüm, çox mehriban danışırdın, millətdən xahiş eləyirdin. Nə oldu indi sənə? Belə vəziyyətin yaxşılaşdı. Xodvu al mənə deyir. Yəni bu dövlət kanalının prezidenti belə danışandan sonra kimsə deyir qorxuruq, nə ilə onu qorxuram? O danışa biləcək, mən danışamayacağam. Və belə-belə adamlar, belə insanlar səviyyəsiz, tərbiyəsiz, mədəniyyətsiz danışmaqlıqlarına mənim kimi bu günləri heç bir millət vəkili, heç bir dövlət adamı müğənni kimi auditoriya yığa bilməz. Müğənni gücdür, müğənni auditoriyadır. Müğənninin qulaq asmaq üçün hətta pul verirlər ki, gəlmək üçün. Amma bu günləri həmən Arif Arşan çıxsın, desin ki, mən çıxış edirəm, gəlin ora qulaq asın. Görüm, gedəcəklər 1-5-10 nəfər. Amma müğənni çıxsın konsert versin, nəyə görə dövlət konsertlarında müğənniləri salırlar? Çünki müğənnilərin hesabına cəmaat yığılır ki, filan konsert, filan müğənni gələcək və sonra o konsertdə millət vəkilləri danışır və yaxud kimlərsə.